kanala abone olmalı ve bildirişler açmağı unutma. Hey Agada, gel görün bu tarafa. Gel gidek görek bu meşədə bizim nə itimiz azıb. Sizi isə salamlayıram, dəyərli izləyicilər. Mən həmşəkkimi Septem və Triginta Septem kanalına baxırsınız. Bu dəfə oynadığımız oyunun adı Inside, içində. Deməli, bir dənə qaqaşla oyandıq meşənin ortasında. Meşənin ortasında nə itimiz azıb və bu qaqaş kimdir və nədir, heç bir şey deyilmədi. Sadəcə oyuna başladıq. Bu oyunu çox görmüşəm, amma HR'da oynamamışam, keçilməyinə də baxmamışam. Sadəcə bilirəm ki, belə qeyri-adi oyunlardan biridir. İndi mən bura gəl... Aha, çötullana bildim, şö, əyala. Orada çoxlu adamlar var və adamları qoyun kimi aparırlar. Xeyr ola. Xeyr ola. Axırda elə gəlib çıxacaq ki, bu anormal oynadığım oyunlardan birinə dönəcək də bu. Belə başa düşürəm. Məsələn, qərbə meşədi, xoşuma gəlmədi. Oyunun stilistikası çox maraqlıdır. Yəni, görürsünüz də, iki belə yan baxış. Bir növ Little Nightmares oxşuyur. Bu arada onu da bəlkə keçdik. Daha doğrusu oynadıq, keçməməyimi bilmirəm axıra qədər. Və maskalı gədələr var orada. Qaral, yox deyəşkin burada. Buna kabinkalardı bu arada. Davay, qaç, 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 onlar çönməmiş. Qaçmaq yoxdur bunda. Yox, qaçmaq, yox, elə 4-cə dənə düyməni idarə edirəm. Hətta 3, sağ, sol, yuxarı. Mas falan hələ ki işləmir, heç bir şey yoxdur. Aha, xaladelnik. Nərbalanı çağırın. Tak, böyük ehtimal xaladelniki bura itələməliyik. Burası da bizə demədi axı, nə ilə idarə edə bilərik, nə eləyə bilərik. Deməli, soxuram. Təbii ki, təsadüfən tapmadım. Girdim oyunun nastroykalarına, baxdım ki, sən demə burada oyunda nəyisə götürmək, sol kontrol yox, sağ kontroldur. Yəni, əlimizin altındadır da bir növ. Oxlara yaxındır və mən orada it görürəm. İt bizi eşidib gəlməsin ki, üstümüzə. Yox, o it... Gördüyümüz kimi yaxşı it deyil. Bizi eşitmədi oradan. Yaxşı, okey. Biz vabşi hardan qaçmışıq? Biz vabşi kimik? Biz niyə burada ayaq? Aha, burada da xaladilnik lazımdır. Aha, maraqlı sualdır. Mən heç bir şey görmürəm. Maksimum parlaqlıq, heç bir şey görmürəm. Qoyuram, düzəldə bilirəm mən bunu. Vso, indi daha parlaqdır. Sizin üçün də yəqin ki, daha rahat olar indi o videoya baxmaq. Çünki bundan əvvəl heç yaxşı deyildi parlaqlıq. Bu nədir? Götürə bilirik bunu. Hə, vso, əla, mən burada safe tapdım. Safe-dir, nədir? Qazan parçasıdır, nədir? Aha. Nədir, ala o? Gət görüm, ala onu. Çək görüm o tərəfə. Hoppam, buradan, buradan da get. Əla, hələ ki, yaxşı yüngülvari gedir. Yəni, yaxşı gedir. Çətinlik görməmişəm hələ ki. Bir dənə... Suya baxan effektlər zorda. Oyun təzə oyun deyil, amma... Kifayət... Yox! Yox! Yox, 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 yox! Yox! Sənin... Ay, belə demək ki, hərranıq, fırranıq gəlib buradan çıxacaq. Tak, itdən qaçdıq. İtlər o qədər qoyun deyilmiş burada. Özə ifadəyə bax, itlər qoyun deyil. Təbii ki, itlər qoyun deyil. Bir də fikirləşin ki, qoyunlar it kimi olur da. Yəni, dişləri belə yəkə canavar kimi olur. Canavar gəlib onları aparmaq istəyən, onları canavar aparırlar. Fantaziyaya bax. Tak, biz buradan... Oy. Aha. Onlar deyəcəm bizim arxamızda sürürlər. Gizlənməliyik, 100% gizlənməliyik. Əla, əla, məntiq işləyir. Yox, yox, məntiqim ələ işləyirmiş. Tak. Mənə maraqlıdır, bu qaqaş hardan qaçır, hara qaçır. Yəni, hekayə nədir? Tema nədir?
Bir daha hatırladım ki oyunun adı içində. Of, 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 of. Yox, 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 sənin ananı. Belə də olmalıydı. Belə də olmalı, yox, belə olmalı deyilmiş. Vobşim, biz burada nəyisə səhv edirik böyük ihtimal. Bu burada nə biz ilişib yıxılırıq biz buna. Bir dənə tullanaq onda. Hə, vəsə, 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 sən demə orada tullanmaq lazım imiş. Mən qoyunam. Nətər? Of, of, oyunun ilk 5 dəqiqəsi də üjə keçə bilmirəm oyunu. Mən özümə nətər let's player deyirəm, başa çata bilmirəm. Burada bunun arxasına gizlənə bilərik görəsən. Hə, vəsə. Şöp, şöp, şöp. Burada da bunu eləmək lazım imiş ki, o sürsün, keçsin. Biz tələsdik sadəcə olaraq. İndi itləri zat da çağıracaqlar üstümüzə 100%. Ay, vay, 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 vay. Erməni zat deyə bil. Uşaqlara güllə at. Ay, vay, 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 vay. Yox, yox. Oy. Oy, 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 suyun altında getməliyik. Güllə atacaqlar var 100%. Hər bir kinoda falan olur belə temalar. Suya güllə atırlar, suyu güllə effekti falan. Boğuldum ala. Ha, yox, keçdi oranı. Şığa çıxsaydıq güllə atardı böyük ihtimal adamlar. Mənə maraqlıdır. Bunlar belə bir uşağı gülləyəcək qədər bu uşaq nə qarib ki görəsən. Və ya bunlar nədirlər də yəni. Oh, donuzlar. Ölü donuzlar. Donuzlar niyə ölüdür? Çünki haram. Elə? Dözün uşaqlar. Arada aşağı keyfiyyətli zarafatlar olmalıdır. Deməli, müvəffəqiyyətlə keçdiyi oranı, keçə bildiyi adamları. İndi də gəldik qardalı tarlasıdır. Oş, oş, açılırsa mən niyə tullanıram? Gəldi qardalı tarlasına. Buradan hara qaçırıq bilmirəm. Və qaqaşın başı keçəldi bir tərəfi. Yoxsa mənə elə gəlir. Yoxsa su mu yığılıb orada? Yoxsa işıqdı mı? Yoxsa bozarıbdı mı? Ağarıbdı mı saçı? Aha, maraqlıdır. O nədə parıldayım qırmızı sarı işıqlar? Böcəklər. Yoxsa sisanlar da la o? Ay Allah, cücələr də la bu. Cücələrdir bunlar. Ay, nə görünən yerində. Ay Allah, ay Allah, cücələrdir ala bunlar. Mənə cücələrə bax, cücələrə bax, tərpənirəm, qaçırlar, qorxurlar. Ay Allah, ay Allah. Ay Allah. Ay Allah, gələcəyin nə geçirdi buna bax. Oy, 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 oy. Nəysə, gəl edək. Mən aslında ranch simulatoru sırf bu cücələrə yer oynamaq istəyirəm. Çünki ranch simulatorun videosunda görmüşəm ki, orada cücələr var. Cücələr saxlamaq olur. Oy da, nə qədər cücə var ala burada. Özür, mənim görür, mənim yanıma qaçıbları. Ooo, nə qədər ət israfı. Nə qədər ət israfı. Və cücələrin səsini eşdirirsiniz elə. Zil səsi, zingrov səsi kimi. Nə yığırlar hamısı. Ooo, ala, arxamda bir ferma yığıldı ki. Görürəm, nə qədər gələcəklər. Şo, gəl. Oho, gəlirlər ala. Siz nə qədəmsiniz, Gəlin mənim qorxmaz ordum. Aha, avsiyoday, ordum buraya qədərdir. Yoxsa gəb qapını açmalıyam onlar üçün. Tak, standart olaraq məlum məsələdir ki, burada yerlənmək lazımdır. Yəni, yerlənib keçmək lazımdır. Cücələr də arxada arxamca qaçırlar. Ay, Allah. Gedə cücələri bıraxaq çərim. Tak, cüzələri arda bıraxım mən. Aha. Gəlin cüzələr. Ay Allah, gəllər arğamca cüzələr. Ay Allah. Ay da sevdim, Çox zor cüzələrdir. Gəlin görüm. Yo, nə zor da la. İndi cüzələrə böyük... generator.
Koda düşdü. Aha. Aa, maşının içinə girməyin. Bula. Bula. Yaxşı ki cücələr arxamıza gəldi ha, yoxsa bu bu çəkir hər şeyi. Bula. Yox, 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 xahiş edirəm, yox. Xahiş edirəm, yox. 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 Buradan başqa şey götürsəm olmaz. Qoy bunu götürüm, nə olar? Gəl bu donuz ətini götürüm də, nə olar? Yox, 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 amma eləməliyəm bunu. Ayda, uşaqlar, orada cücələr var, cücələri öldürməliyəm hamısını. Yox da, yox, istəmirəm. Yox, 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 yox. Mən o yolla keçmək istəmirəm. Xeyr, bunun başqa bir yol olmalıdır. Ola bilməz. Ola bilməz ki, bunun başqa bir yol olmasın. Mən burada qapı kimi bir şey görmüşdüm, bax bu. Nədir bu? Oh! Bu nədir la burada? Oba! Qapı. Məncə, vso, cücələri öldürməyəcəyik. Şükür. Şükür. Bura haradır? Nədir bura? Bu nədir la? Bura nədir belə? Bu nədir la? Bura nədir belə? O şəkildəki nədir elə yekə? Bu nədir? Bombadır bu? Bıy? Bu oyunda şeylərdə var imiş ki collectible itemsdə, yəni yığılan əşyalar və ya kiçik alt missiyalarda belə deyim. Yox, xüsusiyyətlə ki, cücələri öldürməli olacaq. Bütün kefim pozuldu ya, səhər-səhər. Bunlara baxın, görün nə zordurlar. Arxamca gəlirlər. Arxamca gəlirlər. Olmadı da. Bu gəlsin cücələr. Bizə cücələr onun üçün öldürmək lazımdır ki, orada ot tayası var. Ot tayasını nə iləsə salmalıyıq. Bu arada sizin mamanız ardadır. Belə tək qalmışsınız. Ona bax, özə qaçırlar, yıxılırlar, qalxırlar, təzdən gəlirlər. Ayda. Çox acımasız oyundu. Yuxarıda ot tayasını salmalıyıq ki, biz keçə bilək. Başqa yolu yoxdur. Onun üçün də gəlir cücələri... Of, gəlin bu anı sakit şəkildə keçək. Bu anı şərh eləmək istəmirəm heç. Yəni, prosto oyundur. Mən bir dənə oyuna görə niyə belə pis olam? Davay, cücələr. Yaxşı olacaq. Toyuqların da öz ölümdən sonra getdiyi məkanları var. Tak. Cücələr ölmədi. Sən öl, öl. Ay, bülə, cücələr ölmədi. Cücələr ölmədi, şükür. Aa, elə bilirəm ət çəkən deyə o. Yəni, ət çəkən dediyimiz zibili xırdalayan. Heç biri ölmədi cücələrin. Yoxsa öldü. Bir dənəsi öldü. Ay cücələr. Bir dənəsi öldü. Bir dənəsi öldü. Yaxşı, bir dənəsi nə eyb yox. Nəyəsə uşaqlar. Bu bir yana oyun şiddətli oyundur. Cücələri qoyub gedirik. Cücələr qaldı bizsiz. Əsas odur ki, heç kim ölmədi. Daha doğrusu bir dənə cücə öldü. Qalanlara heç biri ölmədi. Əsas odur. Hər halda bu sadəcə bir oyundur. Ay da səhv yıxıldım. Uff. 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 Adamın götü qırıldı. Of. İyilənmiş donuzların içinə düşdük. Bu nədir? Burada qapı var. Yox, elə bildim qapıdır. Heç nə. Cücələr ölmədi. Şükür. Mən neçə dəfə cücələr ölmədi söhbətini elədim burada. Bağırsaqlar görürəm yerdə. Bu donuzlar niyə belə ölüb və qırağa atılıb?
Bu boyda. Bu nədir la? Qurtlardı o. Hə, qurtlardı. Belə qurd olur ala. Buna niyə belədir? Nova donuzun içindən də qurtlar çıxır. Bu nə qurtlardı belə? Və palçıqla gedirik. Oy, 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 bataqlıq deyə bildiyim, palçıq da deyil. Aç görüm qapını. Ha, şey çıxır, dırmaşarmış. Ha, deməli, çox böyük fiyasko idi. Elə bildim ki, o ət şey zibil xırdalayandı. Sən demə, prosta vururmuş havanı. Buna bax, donuzun götündən qurt çıxıb, bax. Çox faydalı, çox maraqlı kadrlardı elə. Qurtların... Ay, sənin ananı! Öldü ala. Tak, burada 100% o donuzun üstündən tullanmaq lazımdır. Xəşil oldu. Tak, gözdə mən biraz məntiqim gecişdir. Ha, bax belə eləmək lazım idi. Tak, o donuz bizə imkan verməyəcək, elə yaşayaq. Uf, getdi. Gəl sən qurdunu da götürək. Nə dala o? O poğlu qurd nə var orada? Gəl də sən paburatski bura. Ala, donuzlara nə olub? Donuzlar niyə belə xəstə bitlədi? Arıq. Belə zombi fason. Ve oradaki o adam ne edir orada? O niye o adam o adamlar imiş. İndi fikir verirəm. Ne? Ay bile. Diyan, nə baş verir burada? Hə, 4 dəfə, aha, 4 dənə adam lazımdır ki, bunu qaldıraq, ha, şo. Diyan, buna bax. Dema, deyə. Tak, bunu da itəliyirik. Yoxsa çəkirik özümüzə? Çəkirik. Aha, nə oldu? Qaç, qaç, öldü, ya. Aha, davam eləyək. Tak, bu tema, bu nə baş verir burada? Ha, bax, biz nə eləyiriksə onlar eləyir. Tak, oyun nəsə çox anormal başladı. Dayan. Düşə bilirik burdan? Yox. Bəs mən qaqaş, bırax da o başındakini zəhmət olmasa. Hə, vəsio, bırax da. Qurt da gəldi buraya. Kim neyse, donuz orada öləcək onsuz da. Donuz acdır, nədir bilmirəm. Arıqdır, xəstədir. Mənə çox maraqlı gəldi ki, burada nə baş verir ki, burada belə bir vəziyyət yaranıbdır. O adamlar nədir? O şey başımıza taxdığımız nədir? Tak. Qaldır, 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 qaldır. Ay, sağ ol, getdik. Nə var burada? Aha. Şükür, səhər açıldı. Səhər və gün orta oynamaq daha daha az qorxuducu mu deyim, narahat edici mi deyim olur. Və orada sıra düzülübdü, yəqin tualetə. Yox, tualetə yox. Deməli, orada yük maşının içinə girməyə sıra düzülübdü. Hə? Bəs o adamlar kimlərdir, nələrdir onlar? Zombilərdir, nədir onlar? Xəstəlik mi yayılıbdır dünyada? Maraqlıdır. Oynadıqca biləcəyik. Aaa, aaa, dissiz uğraşdıq.
Dilsiz uğraşdıq. Düymə var orada əslində deyəsən. Əslində heç düyməyə ehtiyac yoxdur. Prosta çıxmalıyıq ikinci mərtəbəyə. Yolda razqon yığa yığa. Yığ görüm razqon şeylə. Davay. Yellən. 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 Davay. Bir dəfəndə. Hop. Getdik. Cücə səsi eşidirəm. Stulu göt görmə. Qaldırdamıq. Ay sağ, vəsə, davay, çıx. Cücə səsi eşidirəm. Ay yox, hala nə cücə, quşlardır. Adi quşlar. Bəs adi quşlar niyə cücə səsi çıxarır? Dax, o yuxarıdakı safety nədir, onu yerə çalmalıyıq. Üzə bildim onu. Tak. Yenə tak. Uşaqlar, tak dilimdə parazit sözdür. Bilirsiniz də bu arada, parazit sözlər var, hansı ki nitki korruyur və monoton olduğuna gətirib çıxarır. Bax, o tak o sözlərdən biridir. Onu düzəldə bilmirəm. Tak. Yenə tak dedim. Bu nədir? Aha, yuxarı qaldır. Aha. Anladım. Düşkü, sal görüm aşağı. Bunu elə fırlamaq lazımdır ki, mən oradan çıxım. Bunun üstünə gedə bilim sonra. Elə deyilmi? Bax belə. Hə? Prosta orada şey imkan vermir o. Ha, fikir verirsiniz. Yoxsa yox. Yoxsa bayaq düzüydü. Allah yox, bayaq düzüydü. Bayaq düzüydü, mən səhv söylədim. Biz oradan tullanmaq lazımdır. Bunu ona görə itələyirik bu tərəfə. Ki tullanmaq daha rahat olsun. Qaldırırıq bunu yuxarı. Ay sağ ol. İndi oradan tullanmaq alınacaq. İndi alınacaq oradan tullanmaq. İndi gəl. Dark buradan belə. Buradan belə. Buradan da belə. Gedək seyfi salaq aşağı. Seyf. Quşlar yenə orada. Amma quşlar cücə səs çıxarır. Düzgün deyil axı. Oy. Ay. Ay. Götüm ağırdı. O boyda ağırlıqda safe düz götümə düşdü. Aydındır. Aydındır, aydındır. Deməli, biz siz nə eləmək lazımdır? Düşdü nə? Vəsio, bu qədəm. Bu qədəm. Vəssalam. Tak, buradan qaydaq dayam. Hə, yox, buradan deyildi qayıtmaq. Qayıtmaq buradandır. Düş görüm. Düş. Düş, qısa yollarla düşək. Ay, sağ ol. Tak, Deməli. Deməli, buradan düşürük aşağı. Buranı açıq yolu. Tak, bu nədir? Qəşək. Burada nə var? Ah, bundan tapdıq. Deməli, bütün xəritədə bunları axtarıb, bunları deaktiv eləməliyik. Görək də, əslində, mənə elə gəlir ki, çətin olacaq o. Ona görə ona çox baş qoşmayacaq da. Yəni, imkan olacaq, deaktiv qopardıb xarab eləyəcək, olmayacaq, eləməyəcək.